şəhid adının əbədləşdirilməsi və şəhid ailələrinə edilən güzəştlər haqqında və valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların sosial müdafiəsi haqqında qanunlarda dəyişiklik edilib. Oxu24.com xəbər verir ki, bunu reportu açıqlamasında Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri deputat Musa Quliyev deyib. Komitə sədri bildirib ki, təklif edilən dəyişikliyə əsasən şəhid ailəsi statusunu almış ailənin üzvlərinə mənzil kommunal xidmətlərindən telefonla və şəhər sərnişin nəqliyyatının bütün növlərindən istifadə haqqını ödəmək üçün müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən olunmuş qayda və məbləğdə müavinət verilməsi ilə bağlı müddət sənəddən çıxarılır. Bundan əlavə, valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqlara şəhər və şəhər ətrafı nəqliyyat vasitələrindən istifadə üçün müvafiq icra hakimiyyəti orqanları tərəfindən müəyyən olunmuş qayda və məbləğdə müavinət verilməsi ilə bağlı müddəa da sənəddən çıxarılır. Qeyd edək ki, qanun layihəsi sosial müavinətlər haqqında 2020-ci il 29 dekabr tarixli 241-lıq nömrəli qanuna və Azərbaycan Prezidentinin 2020-ci il 30 dekabr tarixli 1223 saylı fərmanına əsasən hazırlanıb. Həmin qanunvericilik aktlarına əsasən şəhid ailəsi üzvləri üçün nəzərdə tutulan müavinət Azərbaycan Prezidentinin təqaüdü ilə birləşdirilib və təqaüdün məbləği 300 manatdan 500 manata çatdırılıb. Şəhid ailəsi üzvləri üçün kommunal nəqliyyat və digər xidmətlərə görə sosial müavinət təqaüdü ilə əvəz olunduğu üçün müvafiq dəyişiklik təklif olunub. Həmçinin mövcud qanunvericiliyə əsasən valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqlar tam dövlət təminatında olduqları üçün qanunda müvafiq dəyişiklik təklif olunub.